Xəbər verdiyimiz kimi əməkdar artist Tunçali Əliyeva bugün dünyasını dəyişib. Axşam Nöqtəz xəbər verir ki, ailəsi mərhumun nəşini məscidə aparmaq üçün onun atası Məcid Əliyevin Gəncədən gəlməsini gözləyib. Məcid Əliyev Milli Onkologiya Mərkəzinə gəlib. O jurnalistlərin suallarını vəfatını gələndə yolda bildim cavabını verib. Yaxınları onun danışmasına icazə verməyib. Qeyd edək ki, Tunçali Əliyeva uzun müddət xərçəngdən əziyyət çəkirdi.